Biri vardı, biri yoktu. Balaca, geçen bir kızın ad gününə şokolad kutusu alıp getirmişdiler. Qonaqlar hələ dağılışmamışdılar. Ad günü keçirilən balaca, geçen kız gözden uğurlanıp hediyeler olan otağa keçdi. Cürbəcür şokolad, konfet kutuları arasında bahalı şokolad kutusu nəzərini daha artık cəlb etdi. Tez kapağını açdı, içindeki şokoladlardan birini götürüb yedi. Çox dadlı, ləzzətliydi. Qız elə bildi ki, şokolad kutusunu görən kimi ata-anasının da ağzını suya axacaq. Amma valideynləri qızın hərəkətini bəyənmədilər. Onlar tamam başqa fikirdəydilər. Anası bahalı şokolad kutusunu tərifləyə-tərifləyə dedi. Bir məclisin yaraşığıdır, dost-tanışa pay apararıq, üzümüzü ağardar. Atası kutunu o tərəf bu tərəfə çevirdi, altına baxdı. Saxlama müddəti yazılmış yazı yaxşı oxumurdu. Bəlkə köhnədir. Atası dedi, onu çox saxlamaq olmaz. Anası isə, qonaqlar bizə köhnə şokolad gətirməzlər dedi. Sonra kutunun içindəkilər tərpənib səs küy salmasın deyə nisbətən ucuz şokoladlardan bir dənəsini qızın yediyi bahalı şokoladın yerinə qoydular. Ağzını əvvəlki kimi səliqə ilə yapışdırdılar. Açıldığı qətiyyən bilinmirdi. Günlərin bir günü bahalı şokolad kutusunu təzə mənzilə köçmüş dostlarının ev görməsinə apardılar. Bax, elə həmin gündən də bahalı, qəşəng şokolad kutusunun qara günləri başlandı. Ev-ev gəzir, əldən ələ keçirdi. Hər dəfə də gözləyirdi ki, ucuz konfet kutuları kimi onun da ağzını açacaq, içindəki dadlı şokoladları ləzzətlə yiyəcəklər. Lakin bahalı olduğuna görə heç kəsin buna əli gəlmirdi. Ötür-ötürə salmışdılar. Təkcə ona bükülən qəzet və kağızlar, torbalar dəyişilirdi. Artıq soyuducuların da köməyi dəymirdi. Şokoladlar yavaş-yavaş keyfiyyətini itirib qurtlamağa başlamışdı. Bahalı şokolad kutusu indi onu evdən evə ötürən hər şeydən xəbərsiz adamların əvəzinə xəcalət çəkirdi. Onların üzünü ağarda-ağarda özü üzü qara olmuşdu. İş elə gətirdi ki, bahalı şokolad kutusu tamam başqa bir rayona, başqa bir şəhərə səyahətə çıxdı. Amma onu oralarda da dinç dayamağa qoymadılar. Bahalı şokolad kutusu həllənib fırlanıb günlərin bir günü təzədən geri qayıtdı. Əvvəlki rayona, hətta əvvəlki evə. O vaxtdan düz bir il keçmişdi. Balaca, qəşəng qız bir yaş böyümüşdü. Bahalı şokolad kutusu saysız-hesabsız evlər, müxtəlif markalı soyuducular gəzmiş və yenidən həmin qəşəng qızın ad gününə gəlmişdi. Qız bahalı şokolad kutusunu görən kimi tanıdı, qaçıb anasına dedi. Ana, xəbərin var, bizim şokolad kutusu qayıdıb. Valideynləri bu işə mat qaldılar. Nəhayət kutunu açdılar. Təəccüblü idi ki, qurtlar bahalı şokoladların hamısını gəmirib yemiş, bircə sonradan qoyulmuş ucuz şokolata dəyməmişdilər. Demə, onlar da ağızlarının dadını bilirmiş. Biri var idi, biri yox idi. Bir baba və bir nənə var idi. Onların Maş adında bir nəvəsi var idi. Bir gün qonşudakı qızlar meşəyə göbələk və giləmeyvə toplamağa gedirdilər. Onlar Maşə ilə gəldilər ki, nənə və babadan icazə alsınlar. Maşə onlarla meşəyə göbələk toplamağa gəlsin. Nənə, baba, Maşə dedi, mənə icazə verin, rəfiqələrimlə meşəyə gedim. Baba və nənə cavab verdilər. Get, amma rəfiqələrinin yanından ayrılma, yoxsa itərsən. Qızlar birlikdə meşəyə gəldilər, göbələk və giləmeyvə toplamağa başladılar. Maşa giləmeyvə toplamaq üçün ağaclıqları, kolluqları gəzməyə başladı və rəfiqələrindən çox uzaqlaşdı. Ağlamağa, onları axtarmağa başladı. Rəfiqələri isə Maşanı eşitmir, cavab vermirdilər. Maşa meşədə gəzməyə başladı. O, artıq tamam yolunu itirdi. Maşa meşənin dərinliklərinə gəlib çıxdı. Bir də gördü ki, orada bir daxma var. Maşa qapını döydü, amma cavab gəlmədi.
qapını itələdi və qapı açıldı. Maşa daxmaya girdi, pəncərənin yanındakı skamyada oturdu. Oturub fikirləşdi. Görəsən burada kim yaşayır? Niyə heç kim görünmür? O daxmada böyük bir ayı var idi. O evdə deyildi, meşəyə getmişdi. Axşam ayı meşədən qayıdıb Maşanı gördü. Çox sevindi. Mən səni heç yerə buraxmaram. Bundan sonra mənimlə yaşayacaqsan. Sobanı qızdıracaqsan, sıyıq bişirəcəksən, mənə qulluq edəcəksən, ayı dedi. Maşa ayıya nə qədər yalvarsa da xeyri olmadı. Maşa daxmada ayı ilə yaşamağa başladı. Ayı hər gün meşəyə gedir, Maşaya isə daxmadan çölə çıxmamağı tapşırırdı. Əgər daxmadan çıxsan, onsuz da səni tutacağam, sonra isə səni yeyəcəyəm. Yazıq Maşa ayıdan qaçmaq barədə düşünməyə başladı. Meşədə hansı istiqamətə getmək lazımdı, o bilmirdi. Uzun-uzun düşünməyə başladı. Bir dəfə ayı meşədən gələndə Maşa ona dedi, Ayı, qoy bir günlük də olsa kəndə gedim, baba və nənəmə yeməyə bir şeylər aparım. Yox, sən meşədə itəcəksən, mən özüm apararam, ayı dedi. Maşa pirojnalar bişirdi, böyük bir qutuya qoydu və ayıya dedi, Bax, bu qutuya pirojnaları qoymuşam, onları baba və nənəmə apararsan, amma yolda qutunu açma, pirojnaları çıxartma. Palıd ağacına kimi ardınca gedib səni izləyəcəyəm. Yaxşı, qutunu ver, ayı dedi. Ayı lələ, eyvana çıx, bax gör yağış yağır. Ayı eyvanın qarşısına çıxan kimi Maşa dərhal qutuya girdi və başına pirojnalar olan bir qab qoydu. Ayı eyvandan qayıdıb gördü ki, qutu hazırdır. Onu belinə qoydu və kəndə getdi. Ayı kəndə gəldi, baba və nənənin yaşadığı evi tapdı və bütün gücü ilə qapını döyərək, Qapını açın, mən sizə Maşadan hədiyə gətirmişəm, dedi. İtlər ayının qoxusunu hiss edib ona tərəf qaçdılar. Ayı qorxdu, qutunu qapıya qoydu və arxasına baxmadan meşəyə qaçdı. Baba və nənə qapıya çıxdılar. Bu qutuda nə var? Nənə dedi. Baba qapağı qaldırdı, baxdı və gözlərinə inanmadı. Qutuda Maşa var idi. Baba və nənə sevindilər. Maşanı qucaqlamağa, öpməyə başladılar. Dərs ilinin əvvəlində sinifimizə Zaur adlı təzə şagird gəlmişdi. O, ailəsi ilə birgə Gürcüstandan Bakıya köçmüşdü. Bir dəfə tənəffüsdə Zaurun telefonla bizim anlamadığımız dildə danışdığını eşitdik. Ona təəccüblə baxdığımızı görüb gülə-gülə dedi. Dostum Şota idi. Tbilisidən zəng etmişdi. Sən Gürcü dilini bilirsən? Əlbəttə. Axı mən anadan olandan Gürcüstanda yaşamışam. Yaxşı. Gürcü dilində necə deyərsən, indi zəng vurulacaq? Zaur anlaşılmaz bir şey dedi və bu vaxt doğrudan da zəng vuruldu. Başımız elə qarışmışdı ki, Aydın müəllimin gəldiyini hiss etmədik. O, söhbətin nədən getdiyini biləndə dedi, deməli uşaqlar, Zaur öz doğma dili ilə yanaşı başqa bir dildə də danışa bilir. Bu çox yaxşıdır. İnsan nə qədər çox dil bilsə, bir o qədər çox adamla sərbəst ünsiyyətdə ola bilər. Ancaq bir dil də var ki, onu hamı bilir və istifadə edir. Bu jestlər və mimikalar dilidir. Uşaqlar təəccüblə bir-birinin üzünə baxdılar. Aydın müəllim gülümsəyərək sözünə davam etdi. İndicə çoxunuz həmin dili işlətdiniz. Leyla qaşlarını qaldırmaqla təəccübləndiyini ifadə etdi. Zaur çiyinlərini çəkməklə tərəddüdünü bildirdi. Kərimin başını qaşıması isə onun fikrə getdiyini göstərdi. Mimika üz əzələlərinin hərəkətləridir. Onlar insanın hiss və həyəcanını əks etdirir. Fikir vermişsiniz müşaqlar, çox vaxt adamlar bir kəlmə belə deməsələr də biz onların şad, kədərli, hirsli, fikirli olduğunu duyuruq. Bunları bizə həmin adamların üz cizgiləri, alın, qaş, göz, ağız, dodaqlar deyir. Kərim əlini qaldırıb soruşdu, bəs jest nədir müəllim?
Jest müəyyən duyğu, istək, münasibət bildirən əl-qol hərəkətləridir. Elə indicə sən əlini yuxarı qaldırdın və mən başa düşdüm ki, söz demək üçün icazə istəyirsən. Aytaç soruşdu, deməli yer üzündəki bütün insanlar jestlərin köməyi ilə bir-birini başa düşə bilərlər? Elə jestlər var ki, beynəlxalq aləmdə qəbul olunub və hamı üçün aydındır. Məsələn, millətinin naxlı olmayaraq insanlar salamlaşarkən bir-birinin əlini sıxırlar. Bundan əlavə, bir sıra peşəkar jestlər də var. Məsələn, hərbi kəşfiyyatçıların və ya su altında işləyən dalğıcıların öz jestləri var. Bir çox idman növlərində də hamı tərəfindən qəbul olunmuş xüsusi jestlərdən istifadə olunur. Amma bir çox xalqların yalnız özlərinə məxsus jestləri var. Məsələn, qədim zamanlarda çinlilər görüşərkən öz əllərini sıxırlarmış. Bəzi xalqlarda isə görüşərkən adamlar burunlarını bir-birinə sürtürlər. Bu zaman ilkin söz alıb dedi, Müəllim, keçən il atam məni özü ilə Bolqaristana aparmışdı. Bolqarlar razılıq əlaməti olaraq başlarını bulayırlar. Yox demək istəyəndə isə əksinə, başlarını yuxarı aşağı hərəkət etdirirlər. Tamamilə doğrudur, Aydın müəllim dedi. Yunanlar və Makedoniyalılar da belə edirlər. Ümumiyyətlə, bir ölkəyə səfər edərkən yerli xalqın jestlərini öyrənmək heç də pis olmazdı. Əgər nə vaxtsa Tibetə getsəniz və orada rastlaşdığınız adam sizə dilini göstərsə, qanınızı qaraltmayın. Bu sadəcə o deməkdir ki, sənə qarşı heç bir pis niyyətim yoxdur, narahat olma. Başqa xalqlarda isə bu jest çırnatmaq və ya təhqir kimi qəbul edilir. Aydın müəllim sözünü kəsib saatına baxdı. Sonra dedi, Hə, uşaqlar, mimika və jest dili çox maraqlı mövzudur. Ancaq mürəkkəb fikirləri ifadə etməkdə onlar acizdir. Bu mənada nitqi heç nə əvəz edə bilməz. Nitq isə o zaman təsirli olur ki, müvafiq jest, mimika və intonasiya ilə müşahidə edilir. İndi isə gəlin dərsimizin mövzusuna keçək.